Salam dostlar, bugün sizə dostumun 2020 model BMW X5 4i modeli haqqında danışacağım. Maşın 2020-ci ilin maşınıdır, M paketli. Digərlərindən fərqli olaraq içinin komplektasiyaları və çölünün dizaynında müxtəlif fərqlər var. Bunları sizə ətraflı çəkmək istəyirəm. X5-in bu modelləri adi və M paket olmaqla iki formada gəlir. Bu iki BMW arasında çox böyük fərqlər var. Maşının komplektasiyasından tutmuş xarici görünüş və mühərrikiyə qədər bir çox fərqləri var. M paket X5-lər BMW satış salonlarında olmamaqla yanaşı, qiymətinin adi modelə nisbətən baha olduğuna görə həm də az satışda olan maşınlardır. Xarici dizaynı və disk təkərlərinin fərqli olması ilə seçilən BMW X5 M modelləri Amerikada əksərən cavan nəslin maşını kimi tanınır. X5 modeli həm də yeganə SUV modelidir ki, arxa bagajlı qapısı həm aşağı açılan, həm də yuxarı açılan qapılar olmaqla 2 dənədir. Bagajın içində yük yeri örtüyü, bura qoyduğunuz əşyaların kənardakılar və ya maşında oturan sərnişinlərin görməsini, həmçinin günəş şüalarının daxil olmasının qarşısını alır. BMW modellərində ehtiyat təkərləri olmur. Yük yerindəki bu düymələr elə maşının yük yerində qalmaqla arxa oturacaqları qatlaya bilir və yük yerinin həcmini böyütməyə imkan verir. Qapının üstündəki LED işıqlar gecə sürüşlərində salonda həm sürücüyə, həm də sərnişinlərə maraqlı intuisiya yaradır. Arxa oturacaqda oturan sərnişinlərin komfortunu nəzərə alaraq burada isitmə və soyutmanı nizamlamaq üçün düymələr və temperaturu göstərən mini bir ekran mövcuddur. Həmçinin telefon və ya planşetlərinizi enerjiyə qoymaq üçün yeni nəsil USB Type-C də var. Arxa oturacaqlarda fincan qoymaq üçün yer də var, hansı ki uzun yollar üçün bunlar çox əlverişlidir. Sürücü qapısının üzərində kilid var, 2 dənə memori paketi var, oturacaqlar və yan gözlüyünün memori paketi, aynaları kilidləmək üçündür, 4 dənə avtomatik şişə qaldıran və salanlar, yan gözlülərin bağlanıb açılması, bir də bagajı buradan aça bilirik. Maşının salonundakı monitorların hamısı sənə baxır. Bir növ egoist maşınıdır, hansı ki yan tərəfdə oturan insan bunun ön tərəfindəki və ortadakı ekranı görməsi biraz çətindir, amma yalnızca sürücüyə fokuslanmış bir ekranı var. Maşının display paneli müxtəlif çeşiddədir və həmçinin burada xəritə və digər funksiyaları görmək olur. Yəni digital xəritəni tam önünüzdə rahat şəkildə görə bilirsiniz və burada müxtəlif stildə spidometrlər var, hansı ki öz zövqünüzə uyğun olanı seçib qoya bilərsiniz. Həmçinin maşında Apple CarPlay, xəritə, yəni canlı xəritə və radio kimi digər funksiyalar da var. Əşyaları qorunmaq üçün belə bir panel də var, üstü mebeldir, qəşəng dizayn olunmuş və ətrafı da işıqlarla təchiz olunmuş və basırıq, açılır, telefon zaryat qədər yığır, həmçinin burada USB ilə də telefonu qoşa bilirik və digər 2 dənə də cup holder yeri var, həmçinin də standart 12 voltluq belə bir
giriş də var. Burada CD yeri var, klasik BMW dizaynı kimi istifadə eləmək üçündür. Yəni bu BMW-lərdə dəyişilməz bir şeydir. Həmçinin burada belə bir qolluq var. Müəyyən sənədləri və ya hər hansı bir şey qoymaq. BMW-də xoşuma gələn daha bir şey USB Type-C-nin olmasıdır. Sükanın üzərində sürət pillələrini idarə eləmək üçün belə bir mexanika qutusu var. Həmçinin buradan ön paneli idarə eləmək və adaptiv kruz kontrolu idarə eləmək kimi bir xüsusiyyəti də var. Ümumiyyətlə, maşında adaptiv kruz kontrol var, hansı ki önündəki maşını görür və ya önündəki maşını əgər saxlayarsa, bu maşını da saxlayır. Həmçinin əgər line-dan çıxarsınızsa, sizə məlumat verir. Ön hissə, yuxarı hissədə belə bir işıq paneli var, çox gözəl dizayn olunub. Həmçinin üst paneli idarə eləmək olar burdan. Və sos düyməsi var. Burada da 2 dənə mikrofon və işıqlar var. 2 dənə. Daha bir mikrofon buradadır. Bir də oradadır. Yuxarı isə tamamilə şüşə paneldir. Çəkin. Maşının qiyməti mağazalarda içinin komplektasiyasından asılı olaraq 67 min dollardan başlayır və M-paket olduğu üçün belə bu qiymətdən başlayır. Amma sadə modelləri bir haradasa 8-10 min dollar ucuz qiymətdən başlayır. Təbii ki, bu başlanğıc qiymətidir. İçində müxtəlif additional-lar, yəni əlavələr eləyərək siz bunun qiymətini yüksəldə bilərsiniz istədiyiniz qədər. Yəni əlavə eləyib, hansı ki BMW sizə təklif edən əlavələrdən eləyib qiymətini qaldıra bilərsiniz. Və maşın 2020-ci il modeldir. İlk ödənişindən asılı olaraq yaşadığınız şəhərin ya da hansı ştatın vergisindən asılı olaraq biz Kaliforniyadayıq, 10% vergisi var. Digər ştatlarda da vergi faizindən asılı olaraq ilk ödəniş və kredit faizindən, yəni sizə təxminən aylıq, yəni belə deyək, ilk ödəniş 5000 dollar verərsə, aylıq 1500-2000 dollar arasında 6 illik ödənişlə maşını almaq mümkündür. Əlavə nəsə sualınız olsa maşınla bağlı, bu maşınla bağlı və ya hər hansı maşınla bağlı rəylərinizi bildirə bilərsiniz. Yəni bu maşınla bağlı onda unutduğum nəsə varsa əlavə edə bilərsiniz, nəsə soruşa bilərsiniz. Çox sağ olun videonu izlədiyiniz üçün, təşəkkür edirəm. Videonu paylaşmağı və kanala abunə olmağı unutmayın. Creators in front of me.